Bismillah. Bürçlərin 2 yanvar üçün pul proqnozu. Qoç gəlir var, amma xərclər də arta bilər. Ani alış-verişdən uzaq dur. Boğa, pul axını sabitləşir. Borc və ya gecikmiş ödəniş geri qayıda bilər. Əkizlər, gözlənilməz təklif və ya əlavə qazanc şansı yaranır. Sənəd işlərinə diqqət et. Xərçəng, maddi baxımdan sakit gündür. Riskli qərarlardan uzaq durmaq xeyrinədir. Şir, bonus, hədiyyə və ya kiçik qazanc ehtimalı yüksəkdir. Şans səndən yanadır. Qız, pul planlaması tələb olunur. Lazımsız xərcləri kəssən rahatlayacaqsan. Tərəzi, maliyyə şansı açılır. Gözlənilməz pul xəbəri gələ bilər. Əqrəb, gizli fürsət üzə çıxır. Ağıllı addım gəlirli arta bilər. Ox atan, pul tez gəlib tez də gedə bilər. Büdcəni nəzarətdə saxla. Oğlaq, uzun müddətli qazanc üçün möhkəm addım atırsan. Səbir bəhrə verəcək. Dolça, yeni gəlir mənbəyi ilə bağlı fikir yaranır. Dost vasitəsilə qazanc mümkündür. Balıq, pul məsələsində intuisiya güclüdür. Daxili səsinə qulaq assan, itkidən qaçarsan.